9 Eylül Üniversitesi'nin pandemya şubesinin müdürü Yusif Sarvan, COVID-19'un aylarla devam edeceğini açıklayıp, publika az haber verir ki, tanınmış hekim virüsün yay aylarında da suretle yayılacağı prognozunu verip, hekimin koronavirüsle bağlı ettiği haberdarlığı təqdim edirik. 1. COVID-19 ile aylarla yaşayacağız. Bunu inkar etməyək. Çaxnaşma da yaratmayaq. Gəlin həyatı lazımsız yerə çətinləşdirməyək. Xoşbəxt olmağı və bu həqiqətlə yaşamağı öyrənək. 2. Virusun təsirini yay azaltmayacaq. Artıq Braziliya və Argentinada da yaydır. Ancaq virus sürətlə yayılır. 3. Çox su içməklə hüceyrələrə nüfuz edən koronavirusu məhv edə bilməzsiniz. Sadəcə tualetə tez-tez gedəcəksiniz. 4. Əl yumaq və 1 metr 80 santimetr məsafədə dayanmaq virusdan qorumaq üçün ən yaxşı üsuldur. Evdə COVID-19 xəstəsi yoxdursa, səthləri dezinfeksiya etmək lazım deyil. 5. Yük paketləri, qaz nasosları, alış-veriş arabaları və ya bankomatlar infeksiyaya səbəb olmur. Əllərinizi yuyun, normal həyat sürün. 6. Koronavirus qidadan qaynaqlanan infeksiya deyil. Qrip kimi hava damcı yolu ilə yayılır. 7. Saunaya girmək hüceyrəyə nüfuz edən koronavirusu öldürmür. 8. Bir çox allergiya və viral infeksiya ilə qoxu hissinizi itirə bilərsiniz. Bu, COVID-19'un qeyri-spesifik simptomudur. 9. Eve gəldikdən sonra paltarınızı dəyişməyiniz və təcili olaraq duş qəbul etməyiniz lazım deyil. 10. Koronavirus havada asılmır. Yaxın təmas tələb edən hava damcı infeksiyasıdır. Hava təmizdir. Bağlarda, parklarda məsafə saxlayaraq gəzə bilərsiniz. 11. COVID-19 irqi və ya dini ayırmır. Bütün insanlara ötürülür. 12. Koronaya qarşı adi sabun istifadə etmək kifayətdir. Antibakteriyal sabun almaq mütləq deyil. Virus onsuz da bakteriya deyil. 13. Yemək sifarişlərinizdən narahat olmaq lazım deyil. Ancaq çox narahat olsanız biraz isidə bilərsiniz. 14. COVID-19'u evinizə ayaqqabı ilə gətirmək və xəstələnmək şansınız gündə 2 dəfə sizi ildırım vurması ilə eynidir. 20 ildir viruslara qarşı işləyirəm. Hava damcı infeksiyası bu cür yayılmır. 15. Sirke, sumaq, soda və zəncəvil virustan qorumur. 16. Əlcək taxmaq pis fikirdir. Virus əlcəkdə toplana bilər. Üzünüzə toxunsanız asanlıqla ötürülə bilər. Əllərinizi yumaq ən yaxşısıdır.